söhbətləşdi və hazırda maçın baş hakimi oyunun start səsləndirir beləliklə. Xəzər Lənkəran futbolçuları canlı sətdə hazırda 7 Xəzər Lənkəran futbolçuları. Rəşad Sadıqov qüvvətli zərbə! Qapı direği! Qapı direği Xəzər Lənkəranı qoldan xilas etdi. Çox qüvvətli zərbə endirmişdi milli komandamızın kapitanı Rəşad Sadıqov. Təkrarı bir daha izlədik. Top qapı dirəyinə deyərək geri qayıdır. Sadıqov topu oyuna daxil etməyə hazırlaşır. Canlı sətdə Radomir Todorov var. Sadıqov qapı qarşı ötürmə. Zərbə! Kamal Bayramov. Topu sol cinahla oynayır. Anti-Agolli cümləmi etdirəcək. Agolli. Qapı qarşı ötürmə. Zərbə! Top dirəyin yanından keçdi. Top dirəyin yanından keçir. Anti-Agollinin ötürməsindən sonra Georgi Adamya çox təhlükəli zərbə ilə yadda qalır və Anti-Agolli qapıya doğru qüvvətli zərbə. Kamran, daha doğrusu Kamal Bayramov bu episodda. Adrian Pitt, Roberto Alves qapıya doğru zərbə indirməyə qərarına gəlir, ancaq onun bu zərbəsi qeyri-dəqiq alınır. Adamya, yuqarıda Adirov, yerdə Adamya oynuyor. Adamya zərbə və gol! Georgi Adamya hesab açır Gürcüstanlı futbolçu. Yuqarıda Adirovun məhsuldan ötürməsi və Adamyanın vurduğu gol. Təkrarı bir daha izləyək. Oyundan kənar vəziyyət yoxdur. Adamya ustalıqla topu qapıdan keçirir. Buzanlı İdman Olimpiya kompleksindəki azarkeşlər ayağa qalxırlar və tribunalar bu qoldan sonra coşurlar. Təkrarı bir daha izləyək. Oyundan kənar vəziyyətdən söhbət belə gedə bilməz və Adamya bu imkandan maksimum yararlanır. 1-0 Qarabağ